Realdasız, biz isə 28 May metro stansiyası ərazisindəyik. Bayram tətili artıq ikinci gündür ki start götürüb və şəhərin mərkəz hissəsində həmçinin 28 May ərazisində əhalini nisbətən seyrəli müşahidə olunur. Bu da bəlli səbəblərdir ki, ən birinci növbədə ictimai nəqliyyat fəaliyyət göstərmir. Bu da təbii ki, pandemiya səbəbi ilə. Ona görə də şəhərdə insanlar demək olar ki, azdır, baxmayaraq ərazisindəyik. Burada da məlum məsələdir ki, insanlar çox olurdu hər zaman. Bu günlərdə ələxsus da briefing zamanı da xəbərdarlıq olundu əhaliyə ki, yoluxma sayı artdığına görə maksimum bayram günlərində də tətili fürsət bilib şəhərə çıxmasınlar. Elə pandemiya demişkən bizdə də yoluxma sayıları Azərbaycanda çoxalıb. Son nəticəyə görə, dünənə olan nəticəyə görə 1187 yoluxma qeyd alınmışdı. 14 nəfər vəfat edib, 306 nəfər isə sağalıb. Məhz elə ona görə də insanlar da artıq bayram tətilini evdə keçirməyə üstünlük tutub verirlər. Həmçinin Novruz bayramında bəlli məsələdir ki, xalqımız biraz öncədən tədarik görürlər hər zaman. Alışverişə də, market alışverişlərinə də çıxanların sayı azdır. Artıq tədariklərini görüblər, belə çıxır. Hava faktoru da burada böyük rol oynayır. Bugün o qədər də hava soyuq olmasa da, lakin sabaha olan məlumata görə hava dəyişəcək, nisbətən soyuq keçəcək. Həmçinin ənənəvi Bakı küləyi bizə sarı gəlir. Belə ki, hidrometeorologiya xidmətindən aldığımız məlumata görə, martın 22-si gündüz Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin 15-18 metr/saniyədə çatacağı gözlənilir və get-gedə də ayın 23-24-ü də Bakını küləkli havası yenidən qayıdacaq. Ona görə də həm hava faktoru, həmçinin də pandemiya səbəbi ilə insanlarımızın evdə qalması tövsiyə olunur və onu da qeyd eləyək ki, az öncə də vurğuladığım kimi, ictimai nəqliyyat fəaliyyət göstərmir bu 9 gün ərzində və taksi xidmətindən insanlar istifadə edirlər ən vacib işlərini görmək üçün. Lakin şəhərdə avtomobillərin sıxlığına gəldikdə, sıxlıq demək olar ki, yoxdur. Mərkəzi küçələr hər zaman alışdığımız sıxlıq olan küçələrdə avtomobillərin seyrəliyi müşahidə olunur. Yenə də qeyd edək ki, bu da təbii ki, insanlara ötürülən mesajların alınması deməkdir. Çünki hər kəs də dərk eləyir, artıq yoluxma sayı da kifayət qədər yüksəldi. Ona görə də elə bayram günləri də bayramımızı öz evimizdə keçirməyimiz daha məsləhətlidir. Sizə şəhərin mərkəzi küçələrindən, mərkəz hissələrindən bayramla əlaqəli görüntüləri göstərmək, hazır ki mövcud vəziyyəti izah etməyə çalışdıq. Xəbər olan tələbatınızı reallı ödəyin.